Zaqatalada məclis təşkil edənlər inzibati məsuliyyətə cəlb edilib. Rayon polis şöbəsinin əməkdaşları karantin rejimi qaydalarının pozulması hallarının qarşısının alınması istiqamətində həyata keçirdiyi tədbir zamanı Əliabad qəsəbəsindəki fərdi yaşayış evində yığıncaq təşkil olunduğu müəyyən edilib və polislər həmin ünvana baxış keçirən zamanı sanitar karantin qaydalarının pozulduğu aşkarlanıb və məclisi təşkil edən həmin o 5 nəfər barəsində qanunvericiliyə uyğun tədbir görülüb.